Qəbələ Qızıl Balıq Artırma Zavodunda yetişdirilən ana balıqlar 3 yaşından sonra 1000-3000 ədəd kür verə bilir. Alınan kür mayalanır, 45 dəqiqə sakit və qaranlıq yerdə qaldıqdan sonra kür qablarına yerləşdirilir. Körpə balıqlar 5-6 qram çəkiyə çatdıqdan sonra forel kanallarına köçürülür. Burada 15-17 qram çəkiyə qədər yetişdirilib Qaradağ təcrübə sınaq zavoduna göndərilir. May ayına qədər yemlənən balıqlar 60-80 qrama çatdıqdan sonra isə Xəzər dənizinə və Kür çayına buraxılır. İşin geçişatından göründüyü gibi bir əlverişli, çox səmərəli kürümüz olacaqdır. Həmin bu kürləri yetişdirib ərsəyə çatdırmaq üçün kollektiv öz səy və bacarığını əsirgəmir. Adı qırmızı kitaba düşmüş forel balıqlarının kürü qoyma prosesi 30-35 gün davam edir. Bu proses xüsusi diqqət və qayğı tələb edir. İndiyə qədər 250 minə yaxın ana balıqlardan kürü alınmış, mayalanmış və körpə balıq çıxması üçün sərilmişdir və çalışacaq 150 min də yenidən kürə alaq ki, biz gələcəkdə 100 min ədəd körpə balıq körpəsini Xəzər dənizinə buraxaq. Zavod Xəzər dənizində, Kür çayında və daxili su özələrində qızıl balıq növləri ehtiyatının bərpa edilməsi və artırılması funksiyasını həyata keçirir. İl ərzində dənizə 100-120 mindən artıq balıq buraxılması nəzərdə tutulub. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.